Salman bəy, dünən sizin həmkarınız, yəni Azərbaycan Xalq Hərəkəti İdarə Heyətinin üzvü Ağasib bəy açıqlama verdi İskəndər bəyin sağlıq durumu ilə bağlı. İlk olaraq buna münasibət bildirin. Ümumiyyətlə, sonraki sualımız isə AXC-nin yəni hazırki fəaliyyəti və gələcək fəaliyyəti ilə bağlıdır. Xahiş edirəm, buna münasibət bildirin. Çox sağ olun, təşəkkür edirəm. Əvvəla, onu deyim ki, hörmətli idarətimizin üzvü Ağasib bəyin Şakiroğlunun verdiyi məlumatı özünün fikirləşdiyinə görə, dediyinə görə sırf həqiqətə sökənib. Yəni, bu İskəndər bəyinə görüşüb. Konkret olaraq İskəndər bəyin dəyərli qardaşının oğlu, rəhmətlik Sərdar bəyin oğlu, Şəhrər bəy də orada olublar. Yəni, bununla bağlı İskəndər bəyin fikirlərini tam cəmiyyətə açıqlaması belə mən bir normal qarşılayıram. Amma baxmayaraq orada Ağasib bəy işlətdi ki, İskəndər bəy bu fikirlərin ictimaiyyətə yayılmasını istəməsə də, Ağasib bəy özündə bir məsuliyyət hiss edib və həqiqəti xalqdan, cəmiyyətdən gizlətməyi düzgün hesab etmədiyi üçün bunu cəmiyyətə açıqlayıb. Amma bunlar, əgər bu həqiqətdirsə, mən bunu çox ucu hal hesab edirəm. İskəndər bəyin mən sağlıq durumunu normal hesab edirdim. Ola bilsin ki, İskəndər bəyin son dövrlər vəziyyətində belə deyək, kritik anlar yaşanıb, bəzi şeylər yaranıb. Amma həqiqətən də İskəndər bəyin daxili orqanlarında deyək ki, bəd xassəli şişin olmasıyla bağlı verdiyi məlumat məni şəxsən çox üzülür. Əslində şişlərin. Şişlərin, bəli. Daha doğrusu şişlərin daha çox olması, bir neçə şişlərin olması məni çox üzdü. Elə dünəndən bəri həmin məhz məlumatı dinləyərkən, həmin Ağasib bəyin TV müsahibatdakı çıxışını izləyərkən mənim dəyərli dostum, həm də idarəetən həmkarım olan Ramiz bəy mənə zəng etdi, Nəzarət Təftiş Komissiyası müdiri Sadə xanım zəng etdi. Onlarla həmin tədbirə baxarkən, yəni birbaşa çıxışa baxarkən onlarla mənə zəng gəldi. Sonradan axşama kimi telefonum susmuyub ki, İskəndər bəyin bu sağlıq durumunun bu dərəcədə kritik olmasından bağlı cəmiyyətdən Azərbaycanın çox yerlərindən, sonra xalq hərəkatının üzlərindən, o cümlədən Rusiyadan, Avropadan bir çox adamlar zəng etdi və bu xəbərlərin həqiqəti uyğun olub-olmamasından bağlı mənlə məlumatlandılar. Təbii ki, Ağasib bəyin dediklərinə mənim əlavə heç bir şəhərim yoxdur və mən Ağasib bəyi normal bir insan hesab edirəm, partiya sədri hesab edirəm, idarəetini çox önəmli və ciddi üzvü hesab edirəm və təbii ki, Ağasib bəyin dediklərinin hamısını həqiqət olmasını istəmirəm, özümə yaxın olmasını istəmirəm. Amma fəqət nə edəsən, qurban olum Allaha, Allah Taalanın özünün yazısına pozu yoxdur. Ya bu hallar varsa, mən burdan özümüzün dəyərli generalımız, sərkərdəmiz İskəndər bəyə sağlıq arzu edirəm və uca yaradandan arzu edirəm ki, həyatda çözülməyən, həll edilməyən bir məsələ yoxdur. Uca Allah əgər məsləhət biləcəksə, İskəndər bəyin ömrü daha uzun olacaq. Xalq hərəkatının yaradıcısı kimi, onun sərkərdəçisi kimi bizləri də arxasınca aparmaqla bu təşkilatın uğuruna nail olacaq inşallah. Və İskəndər bəy olacaqsa bu təşkilatımız güclü olacaq. Amma Ağasib bəyin orada dediyi kimi, həqiqətən də İskəndər bəy əgər vəsiyyət xarakterli fikirlər işlədibsə və idarəetmə üzlərinə güvənibsə və təbii ki, biz İskəndər bəyin qurduğu bu təşkilatı axıracan aparacaq, biz özümüzün missiyamızı həyata keçirəcəyik. Azərbaycanda həqiqətən də normal, demokratik bir cəmiyyətin qurulması üçün xalq hərəkatı olaraq bütün çabalarımızı göstərəcək və İskəndər bəyin arzularını həyata keçirməklə İskəndər bəyin sağlıq durumuna bu bizim bir töhfəmiz olar. Mən hesab edirəm ki, Ağasib bəyin fikirləri, o cümlədən orada işlətdiyi ifadələr, o cümlədən idarətin digər üzvləri və xalq hərəkatının sıralarında olan bir çox rayon təşkilatları, 69 rayon təşkilatı, o cümlədən onun sıravi üzvləri, hərbi üzvləri, o cümlədən deyək ki, belə deyək, Qarabağ müharibəsi veteranları İskəndər bəyin bu günkü sağlıq durumunu nəzərə almaqla ruhdan düşməməli, fəaliyyətlərini daha da gücləndirməli və İskəndər bəyin tövsiyəsi vəsiyyət xarakterli bir özünün fikirləri kimi daha güclü fəaliyyət göstərməklə qarşıdan gələn qurultayımızı o dərəcə möhtəşəm keçirməlidirlər ki, İskəndər bəyin ruhu daha da yüksəlsin. İskəndər bəy belə deyək, açıq olaraq ona verilən töhfə onun sağlıq durumuna o qədər təsir göstərsin ki, İskəndər bəy bir də deyək, özünün səhhətinlə bağlı mətbuatda bax bu üzücü xəbərlər sızmasın. İskəndər bəyə mən can sağlığı arzu edirəm, ona şəfa diləyirəm. Bəs gələcək AXC-nin taleyi ilə bağlı, yəni ümumiyyətlə AXC-də bu gün vəziyyət necədir, yəni təşkilatlama ilə bağlı? AXC-də bu gün vəziyyət çox normaldır, sadəcə bu və digər səbəblər ucbatından bu gün belə deyək, bəzi bizim tədbirlərimiz var ki, biz onun qapalı keçməsini özümüz xüsusi olaraq vurğuluyoruz ki, qapalı keçsin. Çünki bəzi planlarımız var. Qarşıdakı daha məclisin yox, birbaşa qurultayın, yəni sentyabr ayında 2-ci 10 günlüyünə kimi qurultayın keçirməsini planlaşdırmışıq və
və hesab edirdi ki, bu tədbirlərin qapalı keçməsi daha məsləhət olundu. O cümlədən Azərbaycan Xalq Hərəkatının raporu olan digər bizim bir kanalımız, əsas kanalımız olan həm də belə deyək, Xalq TV kanalında neçə gündür bağlanıb. Və mən buradan da bizim Turan İli kanalına təşəkkür edirəm ki, artıq bir neçə dəfədir ki, bizim burada çıxışlarımız yayınlanır və bununla bu xəbəri bizim yayılmasında ictimai ləhkimə mən çox təşəkkür edirəm. Amma bəzi daxili məsələləri biz ona görə ictimai ləhkimi şey bu cür lazımdır. Amma işlərimiz çox uyğun olaraq gedir. 69 rayon şöbəmiz var. Artıq şimal bölgəsində idarətin üzvlərindən Həsən bəy, Mahmud bəy və bizim Fürüdün komutanı, həmin şimal bölgəsində olan Qusar, Quba, Siyazən, o cümlədən Sumqayıt rayon təşkilatlarının icraçılarında olublar. Oradan bizim ali məhsə, yəni qurultaya keçirilən nümayəndələrlə bağlı söhbətlər ediblər və həmin adamların adları müəyyənləşdirilir. Qurultayın təxminən vaxtı müəyyənləşdirilib və onlara bu arada məlumat verilib. Yenidən bu dəqiqləşdirmə gedirib, yeni nümayəndələr də seçilib. İndi bu həftə boyunca, yəni bu həftənin daxilində biz Gəncə və Gəncəbasarda, deyək ki, birbaşa Qazax Axsafa rayonundan tutmuş Gəncə və Gəncəbasar ətrafında olan Samux, Göygöl, Daşkəsən, Gəncə, o cümlədən Goronboy, Yevlax, Mingəçevir, Qəbələ, Göyçay və buradan Ucar və Zardaq rayon şöbələri olmaqla hamısının bir yerdə genişləndirilmiş müşavirəsini keçirəcək. Bizim idarətin üzünə, bizim idarətin üzlərindən gələcəklər bura. Gələcək bura Fuad bəy gələsidir, Mahmud bəy gələsidir, Həsən bəy gələcək. Bu cümlədən burada iştirak edən idarətin üzlərindən Ramiz bəy mən, Süleyman bəy, sonra Şamil bəy Yevlaqdan gələsidirlər və 7-8 idarətin icrasından Gəncə və Gəncəbasarda keçiriləcəyimiz müşavirədə biz yenidən qurultaya seçiləcək üzvlərin sayları müəyyənləşdirməliyik və bu da biz daha sübut etməliyik ki, Azərbaycan Xalq Hərəkatının əsas özəkləri olan, əsas güc mərkəzi olan Gəncə və Gəncəbasar regionunda, Qərb bölgəsində, Aran bölgəsində olan rayon şöbələri fəaliyyət göstərir və buradan da onların salamlarını mən İskəndər bəyə, dəyərli İskəndər bəyə və digər idarət üzvlərinə çatdırıram. Onlar hamısı mənə söz veriblər. Bunlarla danışıqlarımız oldu. Gündəlik bizim telefon danışıqlarımız olur, təmaslarımız olur. Bunlar hamısı İskəndər bəyin bu durumuna üzülsələr də, amma daha mətinliklə mübarizə aparıb, qarşıdan gələn qurultayımızda, deyək ki, biz Bakıdan haradan bizə icazə verəcəklərsə, haradan biz yer müəyyənləşdirəcəksə, orada biz genişləndirilmiş çox möhtəşəm bir qurultayımız keçirəcəyik və inşallah bu qurultayda da biz sübut edəcək ki, qarşıdan gələn payız aylarında Azərbaycanda baş verə biləcək hər hansı normal konstitusion dəyişikliklərin episentrində, mərkəzində məhz AXH dayanır. Çünki Azərbaycan Xalq Hərəkatı bugün Azərbaycanda brend təşkilat olaraq hakimiyyət uğrunda mübarizə aparan 2-3 partiya varsa onlardan biri və birincisidir. Xalq Hərəkatının əsas məqsədi bugünkü hakimiyyətlə seçkilərə getmək yox, sadəcə olaraq bu hakimiyyəti demokratik yolla dəyişdirməsinə yönəlib. Bugün Azərbaycan hakimiyyətinin hansı səviyyədə olduğu xalqın... Salman bəy, mən üzr istəyirəm, siz yəni o sualınızda bir anlaşmamazlıq yaranacaqsa mənim üçün. Yəni bu hakimiyyətlə dəyişikliyə yox, yəni dəyişikliyə getmək ancaq demokratik yolla və seçkilərlə də getmişsiniz. Yəni, belə deyək də, bu artıq fikir ayrılığı yaradı. Bu hakimiyyətin bu rejimin getməsi üçün, yəni demokratik getməsi üçün normal seçki keçirilməlidir. Və buna da inanmırsınız. Və sonda nəyə yəni, inancınız var ki, demokratik yolla bu hakimiyyətə aparmaq mümkündür? Çox düzgün sual verdiniz və həqiqətən də bu çox siyasi bir sualdır, həm də bir lakonik sualdır. Konkret olaraq, Azərbaycan Xalq Hərəkatı olaraq, bizim üzlərimiz, o cümlədən cəmiyyət bu hakimiyyətlə hər hansı bir seçkiyə gedib uğur qazanmaq yollarını artıq görmürük. Çünki 26 ildə Azərbaycanda bir mənalı olaraq bütün seçkilər, başda da prezident seçkiləri olmaqla, bütün seçkilər saxtalaşdırılır. Bugün Azərbaycana artıq, belə deyək də, 26 ildir bir ailə sülaləsi olan atası Heydər Əliyev, bugün İlham Heydərovlu, 26 ildir Azərbaycanda hakimiyyətə rəhbərlik edirlər. Və bu Azərbaycanın bugünə düşməsi, Qarabağ probleminin həll olunması, Azərbaycanda daha çox Azərbaycan türklərinə məxsus olmayan digər etniklərin daha çox hakimiyyətə təmsil olması bir daha sübut edir ki, Azərbaycan hakimiyyətində Azərbaycanda bir unitar dövlət olaraq Azərbaycan türklərinin təmsilçiliyindən daha çox Azərbaycanda digər türklərin, o cümlədən Azərbaycanın özünün mənafeyinin əksinə işlədilən bir çox xalqların nümayəndələri bugün hakimiyyətə təmsil olunurlar. Ona görə də seçki yolundan Azərbaycanda hər hansı bir dəyişiklik olmasına biz inanmırıq. Amma bu demək deyil ki, biz Azərbaycanda güc yolundan və yaxud da hər hansı bir belə deyək
vasitələrlə biz hakimiyyətə gəlmək istəyirik. Dünyanın bir çox ölkələrində demokratik yoldan hakimiyyətə gəlmənin bir yolu var. Xalqın ürəyindən keçən demokratik istək. Bu da insanların konkret olaraq Azərbaycanda seçkilər saxta keçir, Azərbaycan hakimiyyətə çıx get, Azərbaycanı idarə edə bilmirsən, Qarabağ problemini həll et şüarlarından Azərbaycanda 10 minləri yox, 100 minlər, milyonlar artıq meydana çıxacaqsa, Azərbaycan hakimiyyətini biz yola salmağı biz bacaracaq. Və mənim də düşüncəm budur ki, Azərbaycanda artıq Azərbaycan əhalisinin 80-90-95% əhalisi bu gün özünün sosial durumundan, belə deyək, hüquqsuzluğundan, Azərbaycanda olan söz azadlığının olmamasından çox narazıdır və təbii ki, Azərbaycan Xalq Hərəkatı olaraq biz insanları həqiqi olaraq demokratik mübarizə səsləyəriksə, insanları hakimiyyətin getməsi üçün mitinqlərə səsləyəriksə, Qarabağ problemi adından, Qarabağ problemi həlli istiqamətində mitinqlərə səsləyəriksə, biz bu hakimiyyətin getməsinə nail ola bilərik. Mənim düşüncələrim də budur. Amma bugün xaricdən uçağırılan o deyək inqilabı proseslər və yaxud da ki hansı silah yolundan, nə yolundan, güc yolundan təbii ki o cür mən çağırışları əleyhinəyəm. Amma Azərbaycan xalqının özünün birbaşa istəyinlə Azərbaycanda 100 minlərin edəcəyi mitinqlə Azərbaycan hakimiyyətini yola salmaq mümkündür. Bu bilirsiniz mən bunu qənaətim haradandır, mənim buna əminliyim haradandır. Çünki Azərbaycan hakimiyyətinin xarakterini mən çox gözəl dərk etmişəm. Bunu uzun illər bu hakimiyyətin apardığı siyasətə baxmışam, onların nümayəndələrinin olan söhbətlərdən bilirəm. Azərbaycan hakimiyyəti çox belə kövrək durumdadır. Azərbaycan hakimiyyəti çox belə qorxaq vəziyyətdədir. Azərbaycan hakimiyyəti bu millətin birgə olaraq 100 minlərin meydana çıxmağını görməyib. İndi mənə misal çəkə bilərsiniz, 2003-cü, 2005-ci il olub. Sadəcə həmin dövrlər Azərbaycanın dövlətçiliyini bir çox qərb dövlətləri, Azərbaycanın neftində, yeraltı, yerüstü sərvətlərində maraq olan bir çox dövlətlər Azərbaycana dəstək vermədi. O baxımdan və həmin zamanlar bu və digər səbəblərdən həm deyək ki, o vaxtı bizim Azərbaycan bloku var idi, azadlıq bloku var idi. Sadəcə qətiyyətlə özlərinin belə deyək, qələbələrinin arxasında durmadılar, onun arxasında getmədilər və həmin zamanlarda da biz hakimiyyəti dəyişə bilərdik. Amma indi Azərbaycan hakimiyyətinin idarə etməsi o qədər bir qəliz duruma düşüb ki, Azərbaycan hakimiyyəti öz idarə etməsiylə o qədər Azərbaycan xalqının nifrətini qazanıb ki, bu dəfə insanlar həqiqətən də bu hakimiyyətə get deyə şüarı altında meydanlara çıxacaq insanların qarşısında duruş gətirə bilməyəcəklər. Və mən hesab edirəm ki, düşüncələrim də budur ki, bu gün insanlar həqiqətən narazıdır. Mən də bir vətəndaş kimi, mən də bir Azərbaycan Xalq Hərəkəti İdarətinin üzvü kimi, o cümlədən siyasi bir insan kimi insanların arasına çıxıram. İctimai nəqliyyatdan istifadəm çox olur, cəmiyyətin arasında oluram, ictimai təşkilatları gəzirəm. İnsanlar çox narazıdır. Sosial sahədə, təhsil sahəsində, iqtisadi sahəsində azadlıqlar yox, söz azadlığı yox, mətbuat azadlığı yox. İnsanlar artıq bir qığılcıma bənddilər ki, birgə meydana çıxıb, təbii ki, onların da idarə edicisində biz rəhbər olaraq, biz açıq deyək, Azərbaycan xalqının legitim olaraq özünün güvəndiyi Azərbaycan Xalq Hərəkəti olaraq, başda da bizim dəyərli İskəndər bəy olmaqla, biz xalqın öndə getməklə Azərbaycan xalqını iqtidarın istefasına çağıra bilərik. Biz bunu istefa çağırmaq günah deyil, istefa çağırmaq dövlət çevrişi deyil. İstefa çağırmaq Azərbaycanda bir dəyişikliyin istəyən Azərbaycan xalqının 80-90% deməkdir və insan meydana yığışan 100 minlərlə insanın iradəsinin belə deyək, təsdiq etmək deməkdir. Mən ona görə düşünürəm ki, Azərbaycan xalqı tələb edəcəksə, Azərbaycan xalqı 100 minlərlə meydana çıxacaqsa və buna da xalq hazırdır, bu hakimiyyət gedəcək. Buna qarşı heç bir xaricdən çağırış lazım deyil. Buna qarşı Azərbaycanda gedən inqilabı proseslərlə, yəni belə deyək, insanların vaxtını, gününü qovma, ay noyabrın 17-si belə getdi, noyabrda belə oldu. İnqilab bu gün də ola bilər, sabah da ola bilər, sentyabrda da ola bilər. Bu inqilab xalqın daxilində. Ömürlə tarixdə inqilabını mən eşitməmişəm ki, yəni mən də tarixçiyəm ən azından. Hələ inqilabın vaxtı müəyyənləşsin və bu həmin dövrdə, həmin günü bunlar inqilab etsin. Təbii, heç bir inqilabın vaxtı əvəz edən müəyyənləşmir. Çünki inqilab edən bir ölkələrin hakimiyyəti də vardır. Və biz avtoritar diktatura rejim deyirik. Təbii ki, bunların da özlərinin iqtisadi rişaqlar bunların əlində elədi. Hərbi rişaqlar bunların əlində, güz nazirlikləri bunların əlində. Təbii ki, bunlar diktatur hakimiyyətsə, xalqı sevməyən bir hakimiyyətsə buna qarşı çıxacaqlar. Və bu da qarşıdurmaya gətirib çıxardılar. Və bir də biz siyasətçi kimi mən istəmirəm bu cür qarşıdurma olsun. Kimisə də burnu qanasın, xalqdan kimsə də incisin, kimsə də belə deyək, Allah uzaq etsin, dünyasını dəyişsin. Belə hallar olmamaqla, amma 100 minlərin
50 minin, 100 minlərin meydana çıxacağı halda bu hakimiyyət təslim olacaq. Bilirsiniz nədir? Çünki bu hakimiyyətin sıralarında olan insanlar, bugün hakimiyyətin belə deyək, vəzifələrə qoyduğu bir çox məmurlar hamısı belə yıxılmaq vəziyyətindədirlər. Özləri də bugün sabah günlərinə görevləri olmadığı üçün, belə deyək, inamları olmadığı üçün qarantəsi yoxdur bunların. Vəzifədə olan insanların çoxsuna söhbət edirəm. Bunlar da bu hakimiyyətin dayanıqları, inamları yoxdur. Çünki özləri də birbaşa rüşvətin içərisindədir. Bu hakimiyyət oğruya qaç taziyyə tut siyasəti yürüdür. Bu hökumətin özü deyək ki, bir zavodun direktoru bir maşın sement oğuruyorsa fəhliyə də deyək ki, bir balaca kisədə sement oğurmağı tövsiyə edir, onu bu cinayətə qatır, sonra da onu özü kimi oğru edərək, o cümlədən digər sahələrdə və cəmiyyətin gözünü kölgəli qoymaq istəyir. Amma insanlar o dərəcədə pis həddə çatıblar ki, o dərəcədə incikdirlər ki, hakimiyyətə qarşı inamlarını o qədər itiriblər ki, bu hakimiyyətə qarşı insanlar hayqırıq meydana çıxmağa hazırdır. Mən indi hələ bunun zamanını bugün hesab etmirəm. Təbii ki, mən Azərbaycan Xalq Hərəkəti İdarətinin adicə bir sıravi üzvüyəm. Təbii ki, xalq olaraq bir də Azərbaycanda bugün fəaliyyət göstərən digər azman təşkilatlarla, Milli Şurayla, Müsavatla, o cümlədən digər təşkilatlarla birgə bizim mübarizəmiz bir alınacaqsa, həqiqətən bu hakimiyyətin getməsinə nail olacaq. Burada yalnız bütün təşkilatların birdə olması lazımdır və o cümlədən, hörmətli Mətləb bəy, sizin də kendi söhbətdə bizim kadr arxası söhbətlərimizdə bu cür oldu ki, həm də bugün gəzən siyasi kurallarda inşallah payız aylarında Azərbaycanda çox böyük, önəmli təşkilatların bir yerə yığışıb bir toplum halında müxalifətin birgə mübarizəsinin təşkil etməsi ilə bağlı müəyyən simptomlar var. Məsələn, Quba Dəbadoğlu görsünüzmü? ADR hərəkatının sədri gəlib bir neçə təşkilatlarla görüşüb. O cümlədən digər təşkilatlar, Əli Bəyin çıxışlarını Milli Şuranın Koordinasiya Mərkəzinin özü, yəni Xalq Cəbhəsinin sədri, o cümlədən İskəndər Bəyin oradan çağırışları, biz idarətin özləri ki, Azərbaycanda mübarizə yalnız müxalifətin birliyinə keçir və inşallah mən hesab edirəm ki, payız aylarında Azərbaycan xalqının dinç yolundan biz Azərbaycan hakimiyyətini yola salmağa bacaracağıq və bu korrusiyanı, rüşvətxor hakimiyyəti yola salmağa bir yerdə bacaracaq. İnşallah bu da biz bunun ötəsinə gələcək. Salman bəy, qısa olaraq sizə bir sual da verim. Bayaq siz qeyd etdiniz ki, yəni mərkəzdən sizdə nümayəndələr olacaq, amma siz idarə heyətinin artıq 200 bir elə Gəncə və Gəncə Basardadır. Eyni zamanda Mingəçevirdə və yəni Şamil bəyi də götürsək, Yevlaqdadır. Yəni bu nə ilə bağlıdır? Bu sizə etimadsızlığın az olması ilə bağlıdırmı? Yoxsa ümumiyyətlə prosedur bir gedişdirmi? Siz elə idarə heyətiniz üzvüsünüz də buradakı iclasları sözünüz keçirə bilmirsiniz ki? Kimsə öyle bir problem yoktu. İtimatsızlık adında öyle bir şey yoktu. Bizim idare ettiğimiz üzere çok bir manalit düşüncelerle birbirinden olmuş aldı. İdare ettiğimiz üzere birbirine karşı çok büyük inan gösterirler. Sadece böyle karar gelmiş ki, daha çok geniş terkibde, deyək ki, daha çox üzlərinin həm Bakıdan eləndə, məsələn, deyək ki, Mahmud bəy Bakıda yaşayır, getdi, tutaq ki, deyək ki, bizim Həsən bəylə şimal bölgəsinə. Bugün də elə bir şeylər var. Məsələn, mənim özüm şəxsən təklif eləmişəm ki, bizim idarə etdiyin üzlərindən, Bakıdan da olan üzlərindən, deyək ki, bizim Liberal Demokrat Partiyasının sədri, hörmətli Fuad bəy iştirak eləsin, elə deyil, orada Mahmud bəy iştirak eləsin. Bunların təkliflərini mən vermişəm. O cümlədən Gəncədə də olan da belə bir problem yoxdur. Yəni, bu inamsızlıqdan irəli gəlmir. Daha çox insanların, həm də açığı deyək, bizim Gəncədə, Samuqda, Daşkəsəndə, Göygöldə, Qazaxda, Aqstafada, o cümlədən bu rayonlarda keçiriləcək iclaslarda bizim idarətin daha geniş tərkibdə təmsil olmasına olan bir işarədir və bu təşkilatın daha geniş tərkibdə işgüzar birliyinə qoşulmasıdır. Mən bunu bu çox sağ olun bəy. Şəxsən mən də bunu yəni belə təqdirə layiq hal hesab edirəm. Çünki o tutaq ki, o yerli üzvlər deyə, yəni Bakı ilə daim əlaqədə olmayan, mərkəzlə daim əlaqədə olmayan üzvlər üçün bu bir şans olar. Tutaq ki, idarə heyətinin digər üzvlərinin kabinetlərdə oturub göstəriş verməkdənsə elə xalqın arasında çıxıb xalqa təmas olması daha məqsədə uyğundur. Biz də təşəkkür edirəm Salman bəy, yəni müsahib olduğumuz üçün, xüsusilə Elektron TV üçün Mətləb Həsənli. Çox sağ olun, təşəkkür edirəm. Allah razı olsun. Sağ olun.